əlimizin niyə sabunla yuyuruq? Uşaq-uşaq suallar. Sabunun tərkibində kaustik soda və təbii yağ var. Soda və yağ qarışdıqda sabun kütləsi əmələ gəlir. Məhz bu qarışımda tərkibində su ilə əhatələnmiş çoxlu sayda köpük olur. Bu köpüklər müxtəlif çirkləndiriciləri öz əhatəsinə ala bilir. Başqa sözlə desək, kir hissəcikləri köpüklərə yapışır. Su isə köpüklə birgə çirki də təmizləyir. Məhz buna görə də əllərimizi sabunla yuyuruq.